Tofiq Yaqublu həbsxanada aclıq aksiyasına başlayıb. Qızı Nigar xanım Həzi Facebook səhifəsində yazıb ki, Tofiq Yaqublu inzibati həbs olunanların saxlama məntəqəsində ona ailə görüşlərinin verilməməsi, sovqatlarının qəbul edilməməsi və məhkəmə qərarına etiraz olaraq aclıq elan edib. Onu da qeyd edim ki, Tofiq Yaqubov verdiği kararlarda çok prinsipial olduğunu dəfələrlə sübut edib, eyni zamanda öd kisəsi əməliyyat zamanı götürülüb. İndiki aclıq artıq əvvəlkilər kimi olmayacaq, səhhətində gün keçdikcə geri dönməz hallar baş verəcək. Nigar Həzi bu barədə yazıb. Mən Gültəkin xanım, buna həm münasibətimizi öyrənmək istəyirəm, amma bir sualım da var ki, yəni dekabrın 23-ündə həbs olunmuşdu Tofiq bəy. Bu deməkdir ki, 30 sutka elə yanvar ayının 22-sində azad edilməlidir. Yəni söhbət yalnız 20 günlə bağlıdırmı, yoxsa məsələ daha ciddidirmi, etiraz daha böyükdürmü, yoxsa ki, həqiqətən də ciddi bir səhhət məsələsi problemi də var ortada. Buyurun. Tofiq bəy çox fədakar insandır və Tofiq bəy bəzən hətta belə deyək də, mən deyərdim ki, ifrat fədakarlıqlar edən insandır. Yəni özünün şəxsi maraqlarını təhlükə altına ataraq, özünün sağlığına zərbə vuraraq. Bax, bu həmin nümunələrdən biridir. Tofiq bəy bu il 2 dəfə əməliyyat olunub, onun öd kisəsi götürülüb və Tofiq bəy həbs olunmamışdan öncə çox ciddi müalicələr qəbul edirdi. Yəni adam sistem altından durub aksiyaya getmişdi. Sistem altından o vəziyyətdə durub aksiyaya getmişdi. Davamlı şəkildə müalicə alır. O əməliyyatlardan sonra hələ tam bərpa oluna bilməyib. Və yəni bu aksiyadan aksiya yox da bundan əvvəlki aksiyaya nəzər tutursunuz? Yəni yox, mən deyirəm dekabrın 23-ü. Dekabrın 23-ündə olan aksiyaya sistem altından durub getmişdi adam. Yəni dekabrın 23-ündə. Yəni həbsindən əvvəl. Bəli. O sistem qəbul edir evdə, davamlı şəkildə müalicə olur və sistem altından durub həmin aksiyaya gedib iştirak etmişdi. Və aksiyada tutulandan sonra aydındır ki, o təcridxana şəraitində ona sistem qoymaq mümkün deyil, o imkan yoxdur. Amma Tofiq Yaqubluya dərmanlarını veriblər, dərmanlarını icazə veriblər keçirməyə. Sadəcə Tofiq bəy həm o dərmanlarını qəbul edə bilmir və niyə qəbul eləmir? Sevinç xanım, əslində Tofiq bəyin etirazı tək özünlə bağlı deyil ki, o məsəl üçün həbsxanadan da ailə üzvləri vasitəsilə mənə də ismarış göndərib, mesaj göndərib, dostlarımıza da göndərib ki, burada saxlanma şəraitinə etiraz etmək lazımdır. Burada insanlara qarşı qeyri-insani davranış var, burada anti-humanist davranış var, insanlıq əleyhinə davranış var. Tofiq bəy özü də bilir ki, ayın 22-si çıxacaq da, yəni 17 gün qalıb. O acılığa başlayır, istənən halda, yəni bugün inzibati həbsdə bu apellyasiya məhkəməsi rədd etdi apellyasiya şikayətini. O onsuz da 17 günün 22-sinə qədər orada qalacaq. O məni azad edin, məni vaxtından əvvəl azad edin niyyəti ilə bunu etməyib. Onun səbəb niyyəti nədir? Onun məqsədi ondan ibarətdir ki, bax o Binəqədi müvəqqəti saxlanılanların təcridxanası, onların saxlanıldığı yer, müvəqqəti həbs olunan şəxslərin, inzibati qaydada həbs olunan şəxslərin saxlanma yeri. Oradakı insan haqqları pozuntusuna diqqəti cəlb etmək istəyir. Beynəlxalq diqqəti cəlb etmək istəyir. Ölkə insanlarının diqqətini cəlb etmək istəyir. Yaxşı, bu insandır. Bu cinayətkar da deyil. Hansısa bir inzibati cəza törədib də, yüngül bir cəza törədib, siz bunu saxlamışsınız. Bir insan nə qədər yalnız taxta peçeniyə ilə yaşaya bilər? Taxta peçeniyə və sudan başqa bir məhbusun içəri nəsə keçirmək haqqı, imkanı yoxdur. Bunun xəstəsi var, bunun mədəsi xəstə olanı var, bunun mədə bağırsaq sistemi xəstə olanı var. Yəni normal insan bir ay taxta peçeniya ilə qidalansa, o xəstə düşər, onun mədəsi deşilər. Sən orada yaşayan insan, təkcə Tofiq bəy yox, hamıya, nə qədər insan var ki, olsa orada, onlarlasa ona, yüzlərlasa, hamıya yalnız buna icazə verirlər. Ailə üzvləri, Tofiq bəyin ailə üzvləri hazırlıq görürlər, sovqat aparırlar, yemək içmək aparırlar, hamısını geri qaytarırlar, olmaz. Ancaq icazə verilən bir dənə taxta peçeniyadır, bir də sudur və salam. Orada da qida verirlər. Və öd kisəsi problemi olan adama ümumiyyətlə taxta peçeni, kuki, cracker, belə şeylər olmaz. Tabii ki doğrudur Sevinç xan. Başqa da heç nə qoymurlar. Heç nə qoymurlar. Və bu adamda müalicə olunur. Bu adam ağır dərmanlar içir. Bu həmin o dərmanları həkim də xəbər göndərib ki, içməsin. Taxta normal qidalanmırsa o dərmanları içə bilməz. O dərmanlar onun orqanizmini məhv eləyər. Yəni onu da qəbul edə bilmir bu adam. Və təsəvvür edin, orada güya yemək verirlər də. O qədər keyfiyyətsiz bir vəziyyətdədir ki, iyrəncdir, çayı belə içmək mümkün deyil. O qədər
Bu da işkencedir de. Bu da bir insana işkence değil ama gayri humanist bir rəftardır Elbette, insana. elbette. Bundan Tofiq Bey buna etiraz edir ki, yəni bilirsiniz bu zənciri kimsə qırmalıdır da. Bu qırılmalıdır bu Yani zəncir. qəsdən ay evden de getirileni bırakmırlar. Yani neyinki Heç nə. hapishananın özünde bu rasyon yoktur ki içerisinde xeyirli bir qida olsun. Hatta evden sovqat kimi getirileni de bırakmırlar ki bu xəstəsi olana çatsın. Sevinç Hanım, ondan əlavə Azərbaycan qanunvericiliyinə görə ailə üzvlərinə görüş verilməlidir adam. Adam cinayətkar da deyil, bir adam inzibati xəta törədib. Sən bunu saxlamışsan, inzibati xəta törədən adi bir vətəndaşdır. Sən ailə üzvündən buna görüş vermirsən. Hansı əsasına? Niyə bunun ailə üzvü bir ay buna həsrət qalmalıdır? Elə adam var, 2 aylık həbs cəzası alıb. İndi artırıblar müddəti 2 aya qədər inzibati həbs verə bilirlər. Niyə bu adam ailə üzvündən 2 ay müddətində görüşməsin, ona icazə verilməsin sən? Bu qanun pozuntusudur axı. Bəhanə pandemiya. Hardadır bəhanə pandemiya? Pandemiya var Azərbaycanda. Hardadır pandemiyanı görən insan? Yəni Tofiq Mən Bəyin etirafı bunadır. hatırlıyorum ki Cenevre'de İnsan Hakları Şurası'nda müzakere gedirdi ve Azerbaycan'dan bir neçe neferlik nümayende heyeti gitmişti. Orada Adliye Nazirinin muavini iştirak edirdi ve çıxış edirdi. O kadar humanist sözü işletti ki biz humanistlik jesti olarak bunu etmirik, humanistlik olarak bunu etmirik vesaire, qidalanma vesaire. Məlum olur ki sen bu heç bu yani hapishanada da aslında olmalıdır ama inzibati ceza çekenler için de bu olmalıdır ki sen hapishana ölümxana değil ki sen oraya ölmeye gitmirsən ki sen islah olmağa gedirsən sen ne bileyim nelerse barədə düşünmək ne bileyim inteqrasiya olmağa sen bu adamları o kadar rasyon neden ümumiyyətlə ibarətdir ne qida var onun içerisinde necə olur ki bunlar xəstə yemək yiyə bilmir ümumiyyətlə xəstə üçün xəstəxanada məxsusi ona tələb olunan, məsəl üçün, öd kisəsi problemisi, məhz öd kisəsi pasiyentlərinə nə verilirsə, məsəl üçün, buxarda bişmiş yemək, yağı olmayan, nə bilim, tərəvəz, yenə də bişmiş tərəvəz və s. və ilaxır verilməlidir ki, çünki bu adam xəstədir. Məsələn, biz müxtəlif ölkələrdə, Avropada, Amerikada görürük ki, adamlar həbsxanada ikən diplom alırlar, kurs alırlar, proqram oxuyurlar, sertifikat qazanırlar. Yəni, sən məktəbi dayandırmışsansa, əgər institutunu, orada da hansısa online kurslar qəbul edə bilirsən. Yəni, bu böyük məsələdir. Mən Tofiq Bəyə minnətdaram əslində. Bu, onun başına gətirilən də böyük bir məsələdir. Mən doğrudan təsəvvür edirəm ki, 30 gün öd kisəsi xəstəsi üçün piçeni yemək, o piçeni ümumiyyətlə yeməməlisən. Belə şeylərdən, quru şeylərdən ümumiyyətlə uzaq durmalısan və bunu 30 gün vermək və bu bizim üçün doğrudan da bir həyəcan təbili çalmalıdır. Mən jurnalistlərimizi istərdim ki, buna geçsinə müvəffəq olsunlar ki, bizə göstərsinlər ki, onların rasyonu nədən ibarətdir. Həbsxana bu qədər qapalı olmamalıdır. Jurnalistlər içəri girməlidir. Onları göstərmək, onlar yeməkxanadan gedib çəkməlidirlər. Göstərməlidir ki, onlara nə yeməklər verilir və xəstələri də nəzərə alınmalıdır. Bu adamlar xəstəxanada daha da xəstələnməməlidir. Nə bilim, gedir, sağlam adam düşür bizim həbsxanaya, orada tuberküloz, vərəm xəstəsi çıxır, ömürlük vərəm xəstəsi olaraq qalır. Azərbaycan çox pis vəziyyətdir bu vərəmlə bağlı. Azərbaycan həbsxanalarındakı və çox dəhşət ağciyər xəstəliklərindən bağlı. Ona görə əslində Tofiq bəy bizə çox vacib bir siqnal göndərmiş oldu və mən istəyirəm ki, bizim izləyicilərimiz də, bax hələ də gecənin bu saatında 3000-dən çox adam yalnız YouTube-da izləyir. Xahiş edirik bunları yazın öz Facebook-unuzda, Twitter-unuzda, sosial şəbəkə. Bu ciddi bir insan məsələsidir. Adamı çürütməyin, öldürməyin müxtəlif yolları var. Yalnız başına güllə çaxmaqla deyil ki, sənə doğru bir kəlmə işlədib Nigar Həzri ki, geri dönməz fəsadlar. Görün, Evet. bir aya bir xəstəyə necə geri dönməz bir zərbə vurmuş olmaq olar. Sevinç xanım, yazvası olan, mədə problemi olan, mədə yırtığı olan adam bir ay taxta piçeniyən yiyəcəksə o xərçəngə çevirəcək de. Yəni o potensial var orada o. Yəni sən normal bilirsən ki Tofiq Yaqublu xəstədir. Ümumiyyətlə xəstə üçün şərait yaratmaq lazımdır. Birincisi dünyanın heç bir yerində Sevinç xanım ağır müalicə alan xəstəni inzibati qaydada həbs eləmirlər. Laf tutalım ki bunun cəzası belə vacibdirsə bunu ertələyirlər də ki adam müalicəsini alsın bitirsin. Bu neyinib ki? Neyinib bu adam? Adam öldürməyib, cinayət törətməyib, bir şey eləməyib. Bu nə vacib bir şeydir? Üstəlik xəstədir, gətirmişsən bura, sən buna imkan verir, çünki evdən yemək də vermirsən sənir. Sən verdiyin yeməyi
Hiç kim yemez. Yani özür istedim, o misal var ya, itin qabağına koysan o da yemez. Sen o yemeğe vermirsen, halbuki vermezsen, devlet Yəni büdcəsinə nereden pəhriz tutarsın? davam etdirilməlidir və nail olmaq Bəli. lazımdır ki, o pəhriz orada da davam etdirə bilsin. Maraqlansaq, devlet büdcəsindən bir məhbusun saxlanmasına, bir saxlanılan şəxsin saxlanmasına 500-600 manat pul ayrılır devlet büdcəsinə. Güya bir ay. Hara gedir o pullar? Normal qida vermirsən, heç olmasa imkan ver adam ailəsindən normal pəhriz yeməkləri gətirsinlər ona. Parda pişən yeməklər olmalıdır, xüsusi buxarda pişən yeməklər olmalıdır, xüsusi qida rasionu olmalıdır. Ona da imkan vermirlər, heç nə imkan vermirlər ki, adam ölsün. Adam o vəziyyətdə, adam orada xəstələnsin, bir ay taxta biçinyən yesin, mədəsi də, bağırsağı da xəstələnsin, öd kisəsi də, yəni nə bilmir, mədə altı vəzidə indi öd kisəsi götürmüş adamı sən bu vəziyyətə gətirib çıxarsansa, o mədə altı vəzidə sıradan çıxacaqdır.